Bütövlükdə 50-yə yaxın aqroparkın yaradılması nəzərdə tutulur. Onlardan bir çoxu artıq fəaliyyətdədir. Ümumi investisiya qoyuluşu 2 milyard manatdan çoxdur. Əgər bu işləri biz özəl sektorla birlikdə görməsəydik, bu investisiyaları heç kim qoymazdı. Çünki dövlət həm güzəşli şərtlərlə müəyyən məbləğdə kreditlər verir, eyni zamanda infrastruktur layihələri həyata keçirir və özəl sektor üçün şərait yaradır. Özəl sektor isə bu vəsaiti təşkil edir. 2 milyard manat kənd təsərrüfatına son bir neçə il ərzində qoyulan vəsait çox böyük vəsaitdir. Və bu aqroparklar, Aqrodairi və Azərsun aqroparkları son 4-5 il ərzində yaradılmışdır. Və bütün ölkə üzrə aqroparklarda çalışanların sayı 7000-i ötüb. Yəni bu kəndlərdə yaşayan insanlar üçün də iş yerləridir. Biz daxili istehsalı stimullaşdırırıq, qeyri-neft sektorunu stimullaşdırırıq və mən həm Aqrodairidə, həm də burada Azərsun aqroparkında onları idarə edən şəxslərə tövsiyə eləmişəm ki, azad edilmiş torpaqlarda Qarabağda buna oxşar təsərrüfatlar yaradılsın və bu istiqamətdə ilkin addımlar atılmaqdadır. Bugün Hacıqabul rayonunda, eyni zamanda Hacıqabul Sənaye Parkının inkişafı ilə bağlı əlavə göstərişlər verilib. Əlavə 5 müəssisə yaradılacaq. 2017-ci ildə mənim sərəncamımla yaradılmış bu sənaye parkı artıq 5 müəssisəyə sahibdir. Onların açılışı bugün olubdur və bu müəssisələrə də 10 milyonlarla manat sərmayə qoyulub. Yəni bu da dövlət tərəfindən irəli sürülmüş təşəbbüsdür. Biz sahəni müəyyən etdik, infrastruktur layihələri icra etdik, bütün kommunikasiyaları çəkdik. Hətta anqarları da dövlət hesabına inşa etdik. Sahibkar da gəlib burada öz sərmayəsini qoyub və müasir səviyyəli mallar istehsal olunur və bu mallar da daxili tələbatı təmin edəcək.